Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Pensiyalar artımla ödənildi. Sosial 14 yan 2022 1939 ölkə üzrə yanvar ayının pensiyaları tam ödənilib. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, DSMF tərəfindən yanvar ayının ölkə üzrə bütün pensiyalarının, həmçinin güzəşli şərtlərlə pensiya təyin edilmiş şəxslərin pensiyalarının ödənişi başa çatdırılıb. Vətəndaşlar pensiyalarını kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. 2022-ci ilin əvvəlindən ölkəmizdə əmək pensiyasının minimum məbləği 200 manatdan 240 manata çatdırılıb və həmin məbləğdən aşağı olan pensiyalar artırılaraq 240 manata çatdırılmaqla ödənişi təmin olunub.